Görürsən bir dilənçidir ya. Bir gəlir səndən nəsə istəyir. Baxırsan ətrafa ki, hamı baxır sənə, görün buna nəsə verəcəksən, verməyəcəksən. Cəmaatdan eyibdir deyə bir mal verdim buna. Və yaxud da ki, əl çəksin, qırsaqqız olub yapışır, əl çəksin, sən Allah gələ bunu geri gedib abrıma aparma. Üçüncü odur ki, yazığım gəlir, ürəyim ağrıyır. Bu da Allah yolunda olmadı. Yəni, ürəyimi soyduram. Vicdanını sakitləşdirmək üçün. Bu Allah üçün yaşamaq çox çətinliyə. İnsan bir ömür verilib ki, özünü yol ilə, buda ilə, düzəl ilə ki, hər şeyi Allah üçün eləyə biləsən. Yoxsa ki, Allah bunu bağışlayacaq. Zaten bağışlayacaq. Kimdir bağışlamayacaq? Allahın rəhməti böyükdür. Allahın rəhməti mənim günahımdan böyükdür. Bağışlamayacaq. O bağışlayacaq. Amma bağışlayana qədər o etap sənin üçün ağır olacaq.